Gündə 2 dana yumurta günlük rasyonunda qoy. Yaş geçdikcə eləyin bir dana. Hər normal balıq insan həftə ərzində gələk 6 dana yumurta yiyə. Bəzən də deyirlər ki, bunun ya ağını yağ sarısın, yemiyək. Ki, mən deyərəm, bütün yumurtanı kamil yiyin. Çünki yumurtanın sarısında 9 amino turşusu ki, bu qədər idmançılar, bu qədər amino turşuların pudra halətində satırlar. Ən gözəl yumurtadadır. Ki, 9-u da onun içərisindədir. Bədən rikaveri olur. Yenilənir, əzələ kütləsində artım olur, testosteronu yuxarıya aparır və səbəb olur ki, biz daha da güclü və yorğun olmuruq. Bunlar çox mühimdir. Təhqiqat göstərdi ki, yox, yumurtanın kolesterolu ziyanı yoxdur. Tam əksinə, bədəndə vaxtı ki, siz onu eşikdən ona kolesterolu çatdırırsınız, bədən özü mizanı kolesterolun istehsalını aşağıya çatdıra bilir, tənzimləyə bilir.